İbtidai insanların məskəni kimi tanıdığımız Qobustan indi də heyvanları qoyununa alacaq. Onları bura yığıb zoopark düzəldəcəklər. Ekologiya naziri deyir ki, burada heyvanları adamlardan qorumaq üçün qəfəsdən istifadə olunmayacaq. Məsələyə aydınlıq gətirmək üçün studiyamıza Loru Ekspertovu dəvət etmişik. Loru müəllim, bu xəbəri necə yazarsınız? Burada açarsınız Hüseyin Qulu Bağırovdur. Bilirsiniz, pinqvinlərin ən böyük düşməni kimdir? Təyyarələr. Onlar səmada təyyarələri görüb, beləcə başlarını qaldırıb, baxırlar. Sonra isə bel üstə yerə yıxılırlar. Daha sonra qalxa bilmirlər. Amma bu problem Hüseyin Qulu Bağırovun Antarktidaya etdiyi ekspedisiyadan sonra öz həllini tapdı. Necə? Bildiyiniz kimi, hörmətli nazir özü ilə iki medalyon aparıb atmışdı Antarktidaya. Sonrası isə belə oldu. Ups. Ah.